Güneş enerjisi ilə işləyən qulaqlıq eşitmişdiniz? Bəli, artıq həyatımızda bu da var və əlimdə gördüyünüz bu Urbanista Phoenix modeli güneş enerjisi ilə işləyir. Urbanista Phoenix'in çox maraqlı, özünə məxsus, fərqli dizaynı var. Düşünürəm ki, ölçüsü biraz böyükdür, lakin xanımlar rahatlıqla çantalarını atıb istifadə edəcək. Bəylərdə isə nisbətən ciblərində kobud görsənə bilər. Lakin qeyd edeyim ki, Urbanista Phoenix ümumiyyətlə səyahət üçün idealdır. Təsəvvür edin, səyahətdəsiz, yolda enerjisi bitdi, sadəcə günəşin altına qoyursunuz və enerji yığır. Rahatlığı barədə onu demək istəyirəm ki, qulağa yaxşı oturur və qırağdan da yaxşı görsənir. Bundan əlavə, ən əsası ətraf səsküyü azaltma özəlliyi var. Siz rahatlıqla oturub öz işinizi görə bilərsiniz, qırağdakı səsküy sizə mane olmayacaq. Üst hissəsi enerji yığmaq üçündür, yəni günəş altına qoyanda bu hissəni qoymalısınız. İçərisində olan qulaqlıqları 7 saata qədər dayanmadan istifadə edə bilərsiniz. Qabla birlikdə isə 32 saata qədər sizə istifadə imkanı verir. Yağışda və rütubətli havalarda da Urbanistanı istifadə etməkdən çəkinmirsiniz, çünki IPX4 suya davamlılıq sertifikatı var. Yəni, qulaqlıqlarınıza heç nə olmayacaq. Dostlar, bir həftə istifadə etdikdən sonra sadəcə onu deyə bilərəm ki, günəş enerjisindən işləyən bir qulaqlığa sahib olmaq böyük avantajdır. Bəs siz bu barədə nə düşünürsünüz? Bizə şərh bölməsində yazmağı unutmayın. Gələn videolarda görüşərik. Hələlik!